kişinin birincisi qeyriyyəti birdən almışsa bəs salam. Əsr kişi odur. Küçüdə söz atan yaxşı deyil. Nəyə görə səbəb? Yəni evindəki fikirləşən oğlum tanımadı bizə, nə deyim, söz atmaz. Mənim fikrimcə ev qızı tərbiyəli oturuşuğunu, duruşuğunu bilməlidir. Yəni ev qızı 100 metrdən yan seçilir ki, bu yan alət tərbiyəsi görmüşdür. Qurana inanırsınız? Estağfurullah, əlbəttə ki. Heç oxumusunuz Quran? Oxumamışam, amma mən dinimin olduğuna inanıram. Bəs oxumadığınız kitaba necə inana bilər? Oxumadığım kitaba necə inana bilərəm? Allahı görməmişsə ona necə inanırsınız? А вы умеете прощать? Да. Или не все? А что невозможно простить? Предательство. Gideceğin yerde görecek bir şey yok. Sen soruları işit yeter. Kızmayın bana arkadaşlar. Ben bir emir kuluyum. Emir almak başka, keyif almak başka. Dertler bitmiyor da acısını hissetmiyorsun abi.